Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfıra suyu. Salam dostlar, her vaxtınız xeyirli olsun. Deməli Demə kanalında yenidən IBEK tədrisi mərkəzində təqdim etdiyi ingilis dilində danışıq kurslarımızı davam etdiririk və 37-ci dərsə gəlib çıxdıq və ilk dərs YouTube üzərindən yayınlanan ilk kursdur ki, bir il mütəmadə olaraq davam edir. Buna görə özümüzü təbrik edə bilərik həqiqətən də. Bəli, mən də təbrik edirəm sizə. Davamlı şəkildə bacarmaq və nəzərə alsaq ki, bu kursları həm Cəmilə xanım sırf dənənansız həyata keçirilir, həm də bizim çəkiliş qrupumuz montaj işləri görülür bunun arxasında, operator işləri görülür, redaktor işləri görülür və buna görə də, yəni, belə deyək də, özümüzü tərifləmək kimi çıxmasın biraz, amma həqiqətən də bir, nə bilim, nazirliyin və yaxud da hansı bir sosial layihənin görmədiyi və yaxud da böyük bir büdcə ilə görətdirəcəyi işləri biz təmənnasız, yəni sırf olaraq maarifləndirmək üçün həyata keçiririk. Vətənə xidmət edirik. Vətənə xidmət edirik. Çox sağ olun ki, siz də bunu qiymətləndirirsiniz. Öz layiqlarınızla, şərhlərinizlə, xoş sözlərinizlə. Və eləsə, başlayırıq 37-ci dərsimizə. Buyurun. Bir daha hamınıza xoş gəldik. Bugünləri artıq 37-ci dərsdəyik. Mən çox səbirsizliklə gözləyirəm o günü ki, mən başlayacağım sizi ingilis dilində salamlamağa və bu dərs asta-asta ingilis dilində yürüyəcək. İnşallah o günləri də görəcəyik dostlar və Bahadır bəyin də, Bahadır hocanın da dediyi kimi biz artıq sizinlə müəyyən şeyləri öyrənmişik və praktika zamanıdır. Ona görə də keçən dəfə biz sizinlə danışdıq, nələri eləməliyik mövzu haqqında danışanda, mürəkkəb cümlələri nə cür qura bilərik. Bugün isə yenə də bir sadə şey haqqında danışacaq, hansı ki sizin içərinizdə var. Sizi düşündürür, amma siz bunu sözlərə ingilis dilində çevirməlisiniz. Bu mövzunun adı My Plans for Future. Gələcək üçün mənim planlarım. Yenə də bu mövzunun sonunda biz sizin üçün sözlər göndərəcəyik və o sözlərdən istifadə edib öz variantlarınızı quracaqsınız. Amma dostlar, mövzular sizi düşündürsün. Mövzular haqqında danışmağa ideyalarınız olsun. Məsələn, məktəb paltarı. Nə üçün lazımdır uşağa? Oturun özünüz üçün bir neçə sual qoyun və onun ətrafında danışın. Mən düşünürəm ki, nəyə görə uşaqlar məktəb forması giyinməlidir? Nə üçün onlar məktəb forması giyinəndə rahatmı olurlar? Bir-birindən fərqlimi olmurlar? Və bu cür variasiyaları qurmaqla məşğul olun. Məsələn, əgər ingilis dilində məşğul olmaq istəyirsinizsə, özünüz üçün mövzular qoyun və o mövzularda sadə-sadə cümlələr qurun. Sonra onları biraz mürəkkəbləşdirin, sözlər tapın, o sözləri yerinə qoyub danışmağa cəhd edin. Artıq bunlar sizdə alınır və yeri gəlmişkən mən də onu deyim ki, bundan sonraki dərslərimizdə isə bu bizim üçün bir son həddir ki, biz bir də müraciət edirik, bunu deyək, bunu deyək sadə formada. Bundan sonraki dərslərimizdə mən yavaş-yavaş keçid alacağım. İngiliscə salamlaşmağa, ingiliscə ifadələr işlətməyə və artıq mövzuları da sizinlə daha canlı şəkildə ingilis dilində eləyəcəm. Yenə də deyirəm, comment bölməsində fikirlərinizi, suallarınızı, elədiyiniz tapşırıqları qeyd edin. Biz isə onları orada sizə cavab yazacağıq bundan sonra. Tamam. Başlayaq. Nə lazımdır mənim gələcək üçün planlarım? Deyə bilərik ki, hər kəs kimi mənim də planlarım var. Biz artıq bu formada cümlələr sizinlə qura bilirik. I have some plans, düzdürmü? As everybody. Hər kəs kimi mənim də planlarım var. Düzdürmü? Bu yerdə siz deyə bilərsiniz for example və giriş eləyə bilərsiniz mövzumuza. Məsələn, danışa bilərsiniz my wishes. Arzularınızdan. Deyə bilərsiniz, mən bunu arzulayıram. Mən arzulayıram ki, uşaqlarım xoşbəxt olsun. I wish that. Və davam eləyə bilərsiniz fikrinizi. Mən istəyirəm ki, mən arzu eləyirəm ki, bu şeylər olsun, uşaqlarım tez böyüsün, uşaqlarım məktəb oxusun, onlara təhsil verin və s. kimi cümlələri burada artıq davam eləyə bilərsiniz. Ondan sonra deyə bilərsiniz my, məsələn, goals. Yəni, mənim məqsədlərim. My goals are that. Mənim məqsədlərim budur ki, mən istəyirəm tezliklə
məsələn, universitetə qəbul olum. Mən istəyirəm tezliklə yeni iş tapım. Məsələn, I want to get university birini yazaq. Soon. Mən istəyirəm tezliklə universitetə qəbul olum. Həmən cürə də nə əldə eləmək istəyirsiniz? Mən istəyirəm, məsələn, tezliklə çoxlu pul qazanım. Bu hissəni dəyişib, deyə bilirik, earn much money. Çoxlu pul qazanmaq istəyirəm tezliklə. Bu hissəni dəyişib və yaxud da artıq öz arzularınızı, öz targetlərinizi, öz məqsədlərinizi müəyyən eləyərək artıq bu mövzunu siz danışa bilərsiniz. Mənim fikrim tərəfində isə siz deyə bilərsiniz ki, mənim üçün çətindir, biz bu mövzunu keçən dəfə dərsimizdə baxmışdıq. It's difficult to me. Mənə çətindir bu işləri hələlik həyata keçirtməyə. Mən hələ də still, məsələn, deyə bilirik, hələ də, hələ ki, bunları edə bilmirəm, I cannot do, deyirik, bu şeyləri deyə bilirdik, bunu eləyə bilmirəm, bunu eləyə bilmirəm. Son söz kimi, mən düşünürəm ki, tezliklə mən arzularıma çatacağım, bunu vırla ifadə eləyə bilirsiniz. Və çox xahiş edirəm, bu cür mövzunu işləyin və bizə göndərin. Biz də onu yoxlayaq və baxaq görək ki, kim hardadır, kim nəyə çatıb və əgər ehtiyacı olsa biz yenə də topiklərin ətrafında danışmağa davam edəcəyik. Yox, görsək ki, bizim bəlli bir auditoriyamız var bildiyiniz kimi. Onlar hamısı eyni cürə maşallah inkişaf edirlər. Hamısından bizim xəbərimiz var. Xəbərimiz olmayanlar da bizi ilə əlaqə saxlayın. Telegrama daxil olun, yazın bizə orada bölmələrdə. Biz sizi tanıyaq artıq dostlar. Çünki bizim gələcəkdə web seminarlarımız olacaq və bu web seminarlarının auditoriyası məhz sizsiz. Müəyyən çox xırda cüzi ödənişlə 10 gündən bir, 1 həftədən bir və yaxud da 2 həftədən bir biz onu sizinlə qarşılıqlı müəyyənləşdirib, sizin biliklərinizlə qarşılıqlı müəyyənləşdirib artıq biləcəyik ki, danışıq kurslarını nə cür daha canlı edək. Biz bunun üçün çalışırıq. Yetər ki, siz də bunu istəyin. Sağ olun, uğurlar arzu edirəm.